Yeni bir gün, yeni bir başlangıçdır. Bugünə də yeni başlanğıclarınızla başlayın. Ötən problemlərinizi çalışın ki, geridə qoyasınız. Maraqlı bir xəbər var, vacib xəbərlərdən biridir. Səsləndirim, sonra keçid alacağım artıq qonağımızla müzakirəmizə. Azərbaycandan həcc ziyarəti üçün Səudiyyə Ərəbistanına gedən zəvvarların birinci qrupu bugün artıq vətənə dönürlər. Qafqaz Müsəlmanları İdarəsindən verilən məlumata görə zəvvarları gətirən təyyarə Bakı vaxtı ilə 16:30-da yerə inəcək. İdarədən onu da qeyd ediblər ki, zəvvarların ziyarəti zamanı hər hansı bir problem yaşanmayıb, ziyarət nəzərdə tutulduğu qaydada həyata keçirilib. Məlumata görə digər zəvvarlar isə sentyabrın 13-ü, 14-ü və 15-ində Azərbaycanda olacaqlar. Qeyd edək ki, bu il Azərbaycandan həcc ziyarətinə 900 nəfər gedib. Məlumatımızı səsləndirdik, indi isə keçid alaq artıq mövzumuza. Dedik, yeni dərs ili başlayır və təbii ki, valideynləri, şagirdləri, hətta müəllimlərin özlərini belə düşündürən nüanslar var. Bununla bağlı geniş şəkildə müzakirə edəcəyik. Qonağımızı ilk öncə təqdim edim, sonra başlayaq söhbətlərimizə valideynlərin, müəllimlərin və şagirdlərin diqqəti bizdə olsun. Yevlax Şəhər Təhsil Şöbəsinin metodiki kabinetinin direktoru Xaləddin İftəliyev qonağımızdır. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz Xaləddin. Sabahınız xeyir, hoş gördük. Yeni dərs ilində uğurlar arzuluyuruq bütün təhsil işçilərinə. Məsuliyyətli bir dövr başlayır yenə də sizlər üçün. Çünki gələcəyimiz təhsildən asılıdır. Necə ki, uğurlu gələcək, işıqlı gələcək arzuluyuruq. Siz təhsil işçilərinin və təbii ki, məsuliyyətlə dərslərini oxuyub, müəllimlərinin tapşırığını yerinə yetirən şagirdlərin öhdəsinə böyük bir məsuliyyət düşür. Ötən təhsil ilində nələrin yaşandığını danışacaq təbii ki, çünki artıq imtihanın cavabları bəllidir, tələbələrin sayı bəllidir, ən yüksək bal toplayan tələbələr kimlərdir, artıq hər bir şey bəllidir. Lakin ilk öncə yeni dərs ilinə hazırlıqdan danışaq. Hazırlıq hansı səviyyədədir, yekunlaşıbmı, nələr görülüb? Çox sağ olun, mən də öz növbəmdə tamaşaçıları salamlayıram, hər birinin sabahı xeyir olsun. Və təhsildə bugün doğrudan da bayram ərəfəsindəyik. Yəni 15 sentyabr bilirsiniz bilik günüdür və bu bilik günü yaxınlaşdıqca həyəcan da artır. Məktəblərin təmirinə gəlincə, məktəbə, yəni yeni dərs ilinə hazırlığına gəlincə, bəli, məktəblərin hamısı demək olar ki, cari təmir olunmuşdur və sinif otaqları rənglənmiş, məktəb həyətində abadlıq işləri aparılmış. Ümumiyyətlə, yeni dərs ilinə demək olar ki, bütün məktəblər tam hazır vəziyyətdədir. Bəs məktəbli geyimləri necə? Valideynlər nə etsinlər? Bəli. Yenə də hər zaman olduğu kimi necə əldə etsinlər məktəbli geyimlərini? Məktəbli geyimləri artıq bilirsiniz ki, bizdə artıq o geyimlər tikilir. Bizdə kombinat fəaliyyət göstərir, tikiş kombinatı və bütün məktəblər, həmin geyimlər bütün məktəblərdən sifarişlər əsasında hazırlanır və məktəblərə verilir və çox yüksək keyfiyyətlə verilir. Mənə elə gəlir ki, valideynlər də bu məsələdən narazı deyirlər. Bu çox yaxşı bir haldır, çünki bir ara bu geyimlər üzərində durğunluq yaranmışdı, yəni ötən illərdən mən söhbət açıram. Çünki yaxın bu keçmiş dövr ərzində bu problemlə üzləşmirik. Çünki hər bir şagirdin eyni geyimdə olması, hətta bir ara belə bir fikir irəli sürülmüşdü ki, müəllimlər də eyni geyimdə olsun deyə. İndi bilmirəm, bu istiqamətdə addımlar atılır, atılmır, hansı planlar var, yoxdur. Ancaq sevindirici bir haldır, çünki hətta nənələrimiz, babalarımız deyirlər də, məktəbli geyimi var. Seçilməlidir ki, bu şagirddir və məktəbə yollanır. Bəli. Doğru buyurursunuz. O məsələ, geyim məsələsi, bilirsiniz, bax, götürək belə hərbi hissəni, yaxud da ki, hansısa bir mühafizə bölməsini. Onların əgər, onlar geyindikləri geyimlə qürür duyurlar. Mənə elə gəlir. Zabitlər tutaq ki. Məktəbli də belədir, məktəb də belədir. O təşkilatdan içəri daxil olanda şagird də, müəllim də hiss eləməlidir ki, o məktəbdədir. Bunun üçün geyimin çox böyük rolu var. Və bugün Təhsil Nazirliyinin bu barədə sərəncamı da olub uzun illər bundan əvvəl və bütün məktəblərdə məktəbli geyimi tətbiq olunub,
Çox şükür ki, şagirdlərimiz bu geyimdən müntəzəm istifadə edirlər. Eyni zamanda müəllimlər də bu geyimlə təmin olunub. Təxminən onlara da mövzu verilir ki, hansı rəngdə necə geyim tikdirmək olar. Onlar sərbəstdirlər, əlbəttə. Amma bilirlər ki, məktəbə gəlirlər. Məsələn, bizdə hər məktəbin demək olar ki, özünün bir geyim forması var. O da hüququ da onun, məktəbin nizamnaməsi ilə tənzimlənən məsələdir. Hər bir məktəb bunu özü təşkil edə bilər. Və bizdə də belədir, məktəbli müəllimlər də məktəb geyimindən istifadə edirlər. Yəni, öz seçiminə bunu həvalə edirsiniz. Bəli, öz seçiminə uyğun yox, hər məktəbin öz seçiminə uyğun. Öz seçiminə uyğun, aha. Hal-hazır dediniz ki, sentyabrın 15-i dərs başlayır, ancaq bir neçə müddətdir ki, hətta bu haqda xəbərlər geniş şəkildə yayılıb, bəzi yalan-yanlış xəbərlərə görə dərs sentyabrın 18-ində başlayacaq dedilər. Əslində isə sentyabrın 15-i başlayır, 18-i yox. Bu məsələni çox hallandırılır, bəli. Mətbuatda da, şəbəkələrdə də, sosial şəbəkələrdə. Bilirsinizmi? Hər şey hüquqa söykənməlidir və bu barədə prezidentin sərəncamı var. Biz bilik günü təsis ediləndə biz həmişə təbliğat apardıq ki, bu Azərbaycanın özünün, yəni bir dövlət kimi, müstəqil dövlət kimi özünün bilik günüdür. O nə Rusiyadan götürülməyib, nə başqa ölkədən. Ona görə də bu barədə söz söhbətə bir dəfəlik son qoymaq lazımdır. Heç bir vaxt mən İnanmıram ki, burada bir dəyişiklik olsun. Ya sentyabrın 1-i, ya sentyabrın 18-i. Yenə deyirəm, bu prezident sərəncamı ilə təsdiqlənmiş məsələdir və bilik gününün təsis edilməsi və iş rejiminin tənzimlənməsi barədə belə bir sərəncamdır. Və bu sərəncamdan sonra artıq bütün məktəblərdə sentyabrın 15-dən dərslər başlayır və bu ildə başqa bir şey gözlənilmir. Və nəzərinizə çatdıraq ki, nazirlikdən qeyd edilib, hər bir dərs ilində şagirdlər üçün tətil günləri müəyyənləşdirilir. Artıq 2017-2018-ci tədris ili üçün müəyyənləşdirilmiş tətil günləri bunlardır. 16-20 noyabr 5 gün payız tətili, 27-31 yanvar 5 gün qış tətili. Yalnız ibtidai siniflərin şagirdləri üçün, yalnız ibtidai siniflər 1-5 may tarixləri 5 günlük əlavə yaz tətili. Bax, bu tətil günləri barəsində də indidən artıq məlumat paylaşılır. Biz də həmin məlumatı sizin nəzərinizə çatdırdıq. Gəlin danışaq ötən ilin qəbul imtahanlarından və sizə təqdim olunan tələbələrin siyasından ki, onlar hansı nəticəni göstərdilər, ümumiyyətlə, bölgəmizdən nə qədər hal-hazırda abituriyent öz arzusuna nail oldu və hansı nəticələri göstərdi? Bu mövzu məktəb üçündən aktual mövzudur. Ümumiyyətlə, bütün təhsil müəssisələrinin nəticələri bu. Nəticələri belə onunla ölçülür. Yəni, ali məktəbə məzunların qəbulu ilə. Bu ildə, ümumiyyətlə, ilbəil bizdə məzunlarımızın ali məktəbə qəbulunda xeyli fərq var. Yəni, irəliyə doğru addım var. Bu ildə az nailiyyətimiz olmuyor. Yəni, həm kəmiyyətcə, həm də keyfiyyətcə nailiyyətlərimiz böyükdür. Yəni, məktəbi bitirən 1002 nəfər 11-ci sinif şagirdindən 275 nəfəri ali məktəblərə daxil olmuşdur. Bu, haradasa bitirənlərin 55,5%-ni təşkil edir. Və keyfiyyətcə deyəndə, yenə də 600-dən çox bal toplayanlarımız 9 nəfər olmuşdur. 39 nəfər 500-dən çox bal toplamışdır və şagirdlər öz seçimini aparmış. Artıq 681 nəfər, bir nəfər şagirdimiz toplamış. O ən yüksək balı Şəhər 5 nömrəli məktəbin şagirdi Nigar 681 balla Neft Akademiyasına daxil olmuşdur. Yəni, nailiyyətlərimiz, bəli, gördüyünüz kimi günbəgün artır. Biz bu yaxınlarda, bilirsiniz, hər il ənənəvi sentyabr konfransları keçirilir və Təhsil Nazirliyinin nümayəndəsi də iştirak edirdi, cənab başçı iştirak edirdi. Yüksək səviyyədə biz 400 nəfərin müəllimin iştirakı ilə bu konfransı keçirdik və konfransda bütün bu məsələlər təhlil olundu geniş. Hər bir məktəbin nailiyyətləri vurgulandı, hətta onun nöqsanları təhlil olundu. Ümumiyyətlə, nailiyyətlərimiz bu qədər təxminən.
Təbii ki, bu yeni dərs tədris ilində də sizə bax bu nailiyyətləri arzulayırıq. Qoy elə bu dediyiniz rəqəmlər yüksəlsin ki, azalmasın. Çünki həqiqətən bu sevindirici bir haldır. Ümumiyyətlə, bax, yeni təhsil ili başlayır. Və bu artıq insanlarda yeni deyəndə yeni nələrinsə qaydaların mı, yeni dərsliklərin mi yaranmağına artıq sual yaranır insanda bir anlıq. Bax, nələr nəzərdə tutulub? Bəli, hər il olur bu yeniliklər. Bəli, doğrudan da ilbəil Təhsil Nazirliyi ümumiyyətlə son dövrlərdə çox böyük yeniliklər eləyib. Bütün sahələrdə, təhsilin bütün sahələrində. Ən böyük yeniliklərdən biri, məsələn, məktəbə hazırlığın təşkil olunmasıdır. Artıq bu dövlət səviyyəsində təşkil olunur. Əvvəllər bu yalnız kiçik qruplar şəklində məktəbə qədər təhsil müəssisələrində olurdusa, məktəb hazırlıq qrupları indi artıq yüksək səviyyədə, ötən il hardasa məktəb yaşlı uşaqların, məktəbə qədər yaşlı uşaqların 55%-inə qədəri. Bu il isə daha çox nəzərdə tutulur və qəbul artıq indilərdə qəbul aparılır. Artıq bizdə 1061 nəfər belə uşağın siyahlaşdırılıb məktəblərdə məktəb hazırlıq qrupları təşkil olunacaqdır. Bununla yanaşı ən böyük yeniliklərdən biri təhsilin məzmununda aparılır. Yəni, bu mənadakı təmayilləşmənin tətbiqi, tam orta təhsil səviyyəsində təmayilləşmə tətbiqi olunur. Təmayilləşmənin tətbiqində məqsəd həm repetitorluğundur. Bilirsiniz ki, ən böyük mübarizə apardığımız məsələlərdən biri, yəni Təhsil Nazirliyi deyirəm, nəzərdə tuturam. Repetitorluğun bir qədər qarşısının alınması, məktəbin o repetitor hazırlığı səviyyəsinə çatdırılması məsələsidir. Bəli, təmayilləşmənin tətbiqi, əgər doğru, ona bir, necə deyim, bir təhsil itisi kimi vicdanla yanaşsaq, həqiqətən o öz effektini verəcək və repetitorluğun da qarşısını alacaq, şagirdlərin məktəbə inamını artıracaq. Heç şagirdin, daha doğrusu, vaxtı olmayacaqdır ki, o hansısa bir müəllim yanına, repetitor yanına hazırlığa getsin. Bunun üçün ötən il bizim 3 məktəbimizdə təmayilləşmənin tətbiqi pilot layihə kimi həyata keçirildi. Bu il isə daha da qabağa gedərək, bir neçə məktəbdə artıq təmayilləşmənin 2 variantda tətbiqi nəzərdə tutulur. Həm adi qaydada təmayil sinifləri açılır, həm də kombin edilmiş təmayillər açılır. Kombin edilmiş təmayillər deyəndə, yəni həm humanitar, həm texniki, həm riyaziyyat sahələrini əhatə edən birləşdirilmiş mənada kombin edilmiş təmayillər fəaliyyətə başlayacaqdır. Burada əlbəttə ki, bilirsiniz, müəllimlərin diaqnostik qiymətləndirilməsi aparılıb. Bu diaqnostik qiymətləndirmədə ən çox bal toplayan müəllimlər təmayil siniflərdə dərs deməyə cəlb olunacaqlar. Mənə elə gəlir ki, yenilikləri Təhsil Nazirliyi tərəfindən aparılan yenilikləri sadalamaq yenə də olar. Məsələn, bu il bizim bilirsiniz ki, işə qəbul qaydalarında xeyli böyük dəyişikliklər gedib. İşə qəbul qaydalarının dövlətin yaratdığı bir şəraitdən istifadə edən, məsələn, bizim rayona indiyə qədər 10-15 nəfər, 3 nəfər bəzən ildə müəllim, gənc kadr, yəni işə qəbul qaydalarına uyğun imtihan verib gəlirdisə, bu il onların sayı 54 nəfərdir. Yəni, başqa bölgələrdən, başqa şəhərdən müəllimlər gəlir. Bəli, tamamilə internet vasitəsilə bilirsiniz ki, aparılır. Elektron qaydada ərizə qəbulu hakim istənilən yerdən gəlirlər və onlar üçün hər cür şərait yaradılır. Yəni, onların əmək haqqına da yüksək əlavələr edilir. Məsələn, ilk dəfə məktəbə gələn müəllim bir dəfəlik əmək haqqının 2 misli həcmində bir dəfəlik müavinət alır. Bundan sonra 20 kilometrə qədər məsafəyə, əgər rayon mərkəzindən 20 kilometr qədər məsafədə işləyirsə, o hər ay maaşına 60 manat, 20 kilometrdən kənarda isə hər ay maaşına 160 manat əlavə pul ödənilir. Bütün bunları eyni zamanda məktəb müəllimlər orada işlədikləri kənd yerlərində onlar torpaq sahələri ilə təmin olunurlar, onlara dərslik, dərs vəsaitləri hamısı dövlət tərəfindən pulsuz verilir. Bu isə gəncləri daha doğrusu həvəsləndirir. Ona görə də ilbəil Ali Məktəbi bitirib Uzqar kənd məktəblərində işləyənlərin sayı, özlərinə iş yeri tapanların sayı
çoxalır. Bu həm dövlətin yaratdığı şəraitdir, həm də gənclərimizin bu sahəyə marağıdır. Elə bizim əməkdaşlarımız da, siz dediyiniz kimi, Ucqar kənddə yaşayan bir gənc müəllimə ilə bağlı maraqlı bir film hazırlamışdılar. Elə yay mövsümündə həmin film efirə getdi. Bu, əslində, böyük bir təbliğatdır. Gəncləri, bax, əgər bu sahə üzrə adım atmışsınızsa, əgər həqiqətən də öz işinizi, öz seçdiyiniz peşənizi sevirsinizsə, demək ki, bu yolda adımlaya bilərsiniz, heç bir çətinlik yoxdur qarşınızda. Dəstək var ki, hələ çətinlik yoxdur. Yəni, ola bilər o, adi öz yaşadığımız şəhərdə də bir dənə çətinliklə rastlaşırıq ki, sadəcə insanın özündən və ətrafdakı bizə dəstək olan insanlardan çox şey asılıdır. Mən danışmaq istəyirəm biraz da dərs saatlarından. Çünki İcazə verin, bir yeniliyi də mən vurğulayım. Buyurun. Orada bu gün həmin gənc müəllimlər, bilirsiniz ki, müəllimlərin də Təhsil Nazirliyi etik davranış qaydalarını təsdiq eləyib və həmin etik davranış qaydalarına uyğun olaraq müəllimlərin hər biri məktəbdə bayrağın altında əlini konstitusiyaya basaraq and içir. Bax, bu and içmə mərasimləri fürsətdən istifadə eləyib, mən məktəb direktorlarına da müraciət edirəm. Elə bu günlərdə biz o gənc qadrlarının rayon səviyyəsində də görüşü planlaşdırmışıq və bu and içmə hər bir məktəbdə aparılmalıdır. Və andın imzalanmış surəti həmin müəllimin şəxsi işində saxlanmalıdır. Necə ki, həkimlər Hipokrat andı içir, müəllimlər də deməli... Müəllimlərin də öz andı var. Öz andı var. Bəli, o andı içməlidirlər və onların, yenə deyirəm, imzalanmış surəti şəxsi işində saxlanılır. Təbii ki, çox məsuliyyətli bir işdir. Elə bizim hər birimizin, məsəl üçün, bugün mən buradayamsa, mənim arxamda mənim müəllimlərim dayanır. Valideyn bir yana, müəllim bir yana. Çünki biz artıq 6 yaşdan sonra, mən birdən düşünürəm ki, 6 yaşdan sonra yalnız oxumaq bitdikdən sonra işləmək. Yəni, vaxtımızı daha çox təhsildə, işdə keçiririk ki, nəinki ailədə. Bunun üçün həqiqətən insanın dünya görüşünün formalaşması vacib nüanslardan biridir. Bunun da təməlində təhsil öz sözünü deyir. Dərs saatlarından danışmaq istərdim və bir də ilk öncə danışaq siz diaqnostik qiymətləndirmədən danışdınız. Müəllimlərin diaqnostik qiymətlənməsindən danışaq. Çünki yeni tədris ilində onlar üçün yeniliklər gözlənilirdi. Artıq bu yeniliklərə onlar nail olacaqlarmı və hansı səviyyədə keçirildi? Ən yüksək səviyyələri kimlər, yəni təbii ki, burada ad-bad biz sadalamırıq. Hansı məktəblər göstərdi, belə deyək. Bəli, diaqnostik qiymətləndirmədə 1871 nəfər müəllim iştirak edib. Həm müəllimlərin yüksək bal toplayan müəllimlərimiz də var, zəif nəticə göstərən müəllimlərimiz də var. Zəif nəticə göstərənlərin bir neçəsi, mən ad çəkmək istəmirəm, bu diaqnostik qiymətləndirmədir. Ona görə də həmin müəllimlər özlərində işləyəcək, gələcəkdə onlar da yəqin ki, yüksək bal toplaya biləcəklər. Ancaq yüksək bal toplayan müəllimlərimiz oldu. Məsələn, ən yüksək bal bizdə çox təəssüf ki, 60 bal toplayan müəllimimiz olmadı. Yalnız 2 nəfər müəllim Aran qəsəbə 1 nömrəli məktəbdən və Hürüş ağa məktəbindən Aran qəsəbə 1 nömrəli məktəbdən ədəbiyyat müəllimi, Hürüş ağa məktəbindən isə ibtidai sinif müəllimi 59 bal toplamışdı. Bununla yanaşı müəllimlərin, bilirsiniz, diaqnostik qiymətləndirmədə həm 40 sual ixtisasdan, 20 sual isə kurikulumdan, yəni metodikadan verilirdi. Ona görə də müəllimlərin, daha çox təhsil nazirliyi müəllimlərin ixtisas biliklərinə üstünlük verirdi ki, metodikanı o prosesdə öyrənə bilir, amma ixtisas bilikləri bir az müəllimin, daha doğrusu o ixtisasın sahibi olmamasını qoyur ortaya. Ona görə də ixtisas biliyindən daha çox bal toplayanlarımız, yəni 40 balın 40-ını da toplayan 17 nəfər müəllimimiz olub. Və az bal toplayanların sayı çox azdır. 2 nəfəri tamamilə heç bir suala cavab verə bilməyib. Və ondan sonra 7 bal, 8 bal, 10 bala qədər toplayanlar. Onu da deyim ki, Təhsil Nazirliyi dərs bölgüsündə diaqnostik qiymətləndirmənin nəticələrinin nəzərə alınmasını tələb edir. Və bu məsələyə görə də tutaq ki, 0-10 bal toplamış müəllim 6 saat dərs apara bilər,
Yani artık hiç kimse hiç neden narazı olmayacak. Bəli, hiç kimse hiç neden narazı olmaz. Bu mənada ki, yani onlar öz nəticələrinə uyğun qiymətləndirilirlər. Və bəli, bu da stimul yaradır. Müəllim gələcəkdə cəhd göstərəcək ki, o öz üzərində daha çox işləsin. Və heç kimin işdən azad olunması filan məsələlər yoxdur ortada. Yoxdur. Sadəcə bu il diagnostik qiymətləndirmənin nəticələrinə görə vakansiyaların sayı artıb. İndi baxın. Bu haqda biraz ətraflı danışarıq. Fasilənin zamanıdır. Fasilədən sonra daha geniş şəkildə bu suallara cavab tapacaq.
Fasiləmiz yekunlaşdı və vaxtımız da çox az qaldığı üçün vaxtı nəzərə alaraqdan suallar da çoxdur. Diagnostik qiymətləndirməni mən istəyirəm fikirlərinizi yekunlaşdırasınız. Sonra digər suallara keçid alaq. Bəli, diagnostik qiymətləndirmə qeyd etdiyim kimi uyğun dərs bölgüsü aparılır hazırda və az bal toplayanlar az dərs, yüksək bal toplayanlar isə çox dərsə nail ola biləcəklər. Bu da yüksək əmək haqqı deməkdir. Bəli, o isə yüksək əmək haqqı deməkdir. Əmək haqqını da bilirsiniz ki, o prezident sərəncaminin artırılması nəzərdə tutulur. Haradasa hər bir müəllimə təsir edəcək 30-35% əmək haqqının artırılması nəzərdə tutulur. Və vacib məqamlardan biri hal-hazırda biz məktəbli geyimindən danışdıq, ancaq dərslikdən danışmadıq. Ən vacib məsələlərdən biridir. Valideynlər indi düşündürür bu sual. Bəli, dərslik məsələsi həmişə gündəmdə olub. Bilirsiniz ki, dərsliklərin artıq biz, yəni dövlətimiz tamamilə dərslikləri pulsuz edib neçə illərdir və bütün dərsliklər Təhsil Nazirliyi tərəfindən vaxtında hazırlanıb və vaxtında yerlərə çatdırılır. Bir məsələni xüsusi vurğuluyum ki, Təhsil Nazirliyi xüsusilə yeni hazırlanan, yəni kurikulumla hazırlanan dərsliklərin hamısını çox yüksək keyfiyyətlə qabaqcadan elektron variantda təhsil ictimaiyyətinin, pedagoji ictimaiyyətinin müzakirəsinə çıxarır. Bundan sonra dərslikdə hansı yeniliklər, bütün təklifləri nəzərə alınmaqla dərsliklər nəşr olunur. Bu il yəni, məsələn 10-cu sinifə qədər. 1-ci sinifdən 10-cu sinifə qədər. Bu il 10-cu sinifdədir kurikulum. Ona görə də 10-cu sinif dərslikləri hələ ilk dəfə nəşr, yəni işıq üzü görən dərsliklərdir. Şagirdlər tamamilə bütün Kursuz dərsliklərin yeni bəli, yeni dərsliklərlə təmin olunacaqlar. Sentyabrın 15-i tarixində artıq kitablar uşaqlara paylanılacaq. Bəli, sentyabrın 15-inə qədər artıq kitablar bütün siniflərə paylanılır. Şagird də gələndə məktəbə o öz dərsliyini Birbaşa artıq dərslərinə başlaya biləcəklər. Bax, kurikulum dediniz. İndi hal-hazırda belə söz-söhbətlər var ki, kurikulum ləvv olunacaqmı və yaxud olunurmu? Bu məsələyə çox toxunulur. Mən dəfələrlə demişəm, bir də vurğuluyum ki, kurikulum nə üsul deyil, nə metod deyil, nə heç nə. Kurikulum sadəcə proqram və yeniləşmiş proqram. Baxın, bizdə Bu termin beynəlxalq təcrübədə işlənmiş termindir. Ona görə də biz bundan imtina eləyə bilmirik. Axı biz bilin beynəlxalq səviyyəyə inteqrasiya eləyirik biz dünya təhsil sisteminə. Dünya təhsil sisteminə inteqrasiya üçün isə bu vacibdir ki, sən bu termindən istifadə eləməlisən. Bunun adını biz yeniləşmiş proqram qoymuş olsaydıq əvvəldən, heç kim təəccüb doğurmazdı. Sadəcə bu kurikulum ifadəsi hamını çaşdırır və hamı elə bilir ki, burada bir böyük bir anlam var. Doğrudur. Məzmun islahatına gəlincə, məzmun islahatı çox böyük məzmun. Yəni, necə? Əvvəllər biz təhsil dərs sisteminə gəlirdik. Hamısını buraxırdıq müəllimin ixtiyarına. Müəllim demək olar ki, dərsin ağası idi. Amma müəllim hansı metoddan, onun bildiyi hansı üsullardan istifadə edəcəkdi? O müəllimin öz üzərində idi. Eləsi var idi ki, heç nə üsuldan, nə metoddan xəbəri olmayan müəllimlərimiz də vardı. Onlar da girib o 45 dəqiqədə vaxtını sərf eləyib. Lakin bugün Yəni, yeniləşmiş proqramla, kurikulumla müəllim üçün vəsait hazırlanır və o vəsaitin içində müəllimin 45 dəqiqədə səmərəli qurması üçün hər bir metod, hər bir qiymətləndirməyə qədər orada şərh olunur. Və müəllim çətinlik çəkmədən o vəsaiti oxumaqla, deyək ki, zəif müəllim belə o dərsin öhdəsindən gəlir və 45 dəqiqənin ona hətta kifayət etməməsi qədər müəllimi cəlb eləyir işə. Bəyən bu pisdir. Amma bayaqdan deyirdik ki, müəllim, elə müəllimlərimiz var idi ki, onlar girib dərsdə tərcümə halını danışıb çıxırdı. Heç ona tam da nəzarət eləyə bilmirdik. Amma bugün onun kurikulum onu vadar eləyir ki, o hökmən o 45 dəqiqədə onun qarşısına qoyulmuş tələbləri ödəsin. Bax, bəs dərs vaxtı necə? 45 dəqiqəyə deyirlər ki, bu prosesi həyata keçirmək mümkün deyil. Artırılmağı nəzərdə tutulur, bu istiqamətdə nəsə bir fikirlər, xəbərlər eşitmişsiniz? Mənə elə gəlir ki, o doğrudur, mən də eşitirəm ki, bu bəs eləmir, kifayət eləmir, bu mümkün deyil. Amma dərsin səmərəli quran hər bir müəllim, onlar hamısı təcrübədən keçmiş, hazırlanmış məsələlərdir. Əgər o müəllim 45 dəqiqə ərzində müəllim üçün vəsaitdə onun üçün nəzərdə tutmuş tələbləri ödəyə bilmirsə, deməli, haradasa özü dərsin intensiv qura bilmir, səmərəliliyindən istifadə edə bilmir.
Bax, müəllim bu günahı özündə görməlidir. Mənə belə gəlir ki, 45 dəqiqədən artıq şagirdi içəridə saxlayıb ona dərs keçmək biraz da insafsızlıq olar. Təşəkkür edirəm, çox sağ olun, Xayətin müəllim. Sizi tamaşaçılara, izləyicilərinizə çatdırmaq istədiyiniz son olaraq nələrsə varsa buyurun. Mən bütün ictimaiyyəti, bugün bilirsiniz ki, şagirdlərin sayı milyondan artıqdırsa, milyonlarla ölçülürsə, deməli, müəllim təhsili nəhatə eləmədiyi ailə qalmır, ev qalmır. Mən hamını qarşıdan gələn yeni dərsli münasibəti ilə, bilik günü münasibəti ilə ürəkdən təbrik edirəm. Xüsusən müəllimlərimizi, şagirdlərimizi, onlara yeni dərslərində yeni-yeni müvəffəqiyyətlər arzulayıram. Arzu edirəm ki, özlərini yeniləşdirməyi bacarsınlar. Arzu edirəm ki, cəmiyyətə qovuşmaq üçün mütləq özlərində işləməlisən, mütləq yeniləşməlisən. Məsələn, müasir informasiya kommunikasiya texnologiyalarından istifadə hamının borcudur və heç kim ondan kənar qaçmamalıdır. Dəfələrlə demişəm, analar qızlarına cehiz verəndə qoy nəzərə alsınlar ki, onu bir kompüterlə də təmin eləsinlər, o özü ilə bir cehiz kimi kompüter aparsın və hər bir baba, nənə, ailə başçısı bilməlidir ki, onun evində internet yoxdursa, o uşaqlar, o ailə dünyadan xəbərsizdir. Təşəkkürümüzü bildiririk, çox sağ olun. Çox sağ olun. Bir daha xatırladım, bugün verilişimizdə qonağımız Yevlax Şəhər Təhsil Şöbəsinin Metodiki Kabinetinin direktoru Xaləddin Niftəriyev idi. Xaləddin müəllim, demək olar ki, yeni təhsil ili ilə bağlı hər kəsi, valideynləri, müəllimləri, şagirdləri düşündürən bütün suallara cavab verdi, səmimi şəkildə. Təşəkkürümüzü bildiririk. Təbii ki, yeni təhsil ilində hər kəsə, bütün müəllim kollektivinə, orta məktəblərə, ali təhsilə qədəm qoyan tələbələrə, şagirdlərə, hər kəsə uğurlar arzulayırıq. Qarşınızda çox məsuliyyətli bir dövr dayanır. Bugün vaxtınızı təhsilə sərf edin ki, səhər onun bəhrəsini görəsiniz və gələcəyimizi biz də əmin olaq ki, sağlam əllərə etibar edirik. Bugünü artıq verilişimiz yekunlaşır, əziz izləyicilərimiz. Maraqlı məlumatlar, sujetlər, bol informasiya, çox maraqlı bir mövzu müzakirə. Artıq günün sonuna, daha doğrusu verilişimizin sonuna gəlib çatdıq. Gün yeni başlayır. Bax, bu yeniliklərlə dolu gündə siz özünüzə bir yenilik yarada bilərsiniz. Artıq bizə ayrılan vaxt yekunlaşdığı üçün sizinlə sağollaşırıq. Yeni gündə, yeni səhərdə, yeni başlanğıclarla görüşmək ümidi ilə bu səhər informasiya proqramı öz işini yekunlaşdırır. Hər gün verilişimizi mütləq izləyin. Hələlik.